Великий народ великої країни. Döyüşmək istəyən hər kəsə silah paylayacaq. Bu barədə Vladimir Zelenski mətbuat konfransında açıqlama verib. Səhər saatlarında Rusiyanın Ukraynanı işğal etməsindən danışan Zelenski Moskva ilə diplomatik əlaqələri kəsdiklərini bildirib. Ölkəmiz bütün cəbhələrdə Rusiyanın hücumu altındadır. Biz Rusiya ilə diplomatik əlaqələri kəsmişik. Əlində silah olan hər bir Ukraynalı hərbi təlim mərkəzlərinə getməlidir. Bütün dünyanın dəstəyinə ehtiyacımız var. Ölkəmizi və azadlığımızı müdafiə etmək üçün birliyə çağırırıq. Ukrayna uğrunda döyüşmək istəyən hər kəsə silah paylayacaq. Rusiyanın bugün etdikləri 2-ci Dünya müharibəsində nasistlərin etdiyinə bənziyir deyə Zelenski vurğuluyor.